Salam, hər vaxtınız xeyir olsun. Sizə bugün Zabrat qəsəbəsində 118 sayılı avtobus yoluna 50 metr məsafədə olan həyət evini təqdim eləmək istəyirəm. Ev tam olaraq 2 zodun içərisində tikilib, yerdən 8 daş kürsüdədir. Evin hündür padvalı var, çardağa da girişi qoyulub. Arxasını fırlanmaq üçün hər iki tərəfdən yolu var. Həyəti tamet daşlarla döşənilib. Və əkin üçün sahə saxlanılıb. Qaz, su, işıq daimidir. Hər bir şəraiti var. Buradan Koroğlu'ya cəmi 15 dəqiqəlik yoldu. Evin hər tərəfi yaşayış sahəsidir. Bu evin koridorudur, giriş hissəsidir. Bu evin mətbəxini çox bəyənirsiniz, çünki mətbəx həddindən artıq böyükdür. Evin ümumi sahəsi 110 kvadrat metrdir. Bu evin zalıdır. Dörd tərəfdən də qoşa daşından tikilib. İstilik sistemi kombidir. Bu evin mətbəxidir. Evin betonu və kəməri var. Bu isə yataq otaqlarıdır. Tikilən zaman satış üçün nəzərdə tutulmamışdı. Evin qiyməti 59.500 manatdır. Real alıcı olsa qiymətdə razılaşmaq mümkündür. Evin aboyları vurulub. Polları yeni laklanıb. Tam hazır giriş evidir. Bu isə evin sanuzelidir. Videomu sonra da izlədiyinizə görə təşəkkür edirəm. Əlavə sualınız varsa aşağıda qeyd etdiyim nömrə ilə əlaqə saxlaya bilərsiniz.